Əziz qovumlar, mal hazırda ikinci kadro gedirik. İkinci dəfə gedirik, görə nə göstərəcək. Aman Allahım, aman Allahım, aman Allahım, bu oyun deyil, bu real həyatdır. Martın maşın qalxdı. Aman Allahım, bu oyun deyil, bu real həyatdır. Başın ekstra zərhət tanımır. Aman Allahım. Aman Allahım. Allahım. Allah. Ah. Təkəri biraz bırak. Biraz da bırak. Allah. Batırdı. Enler nə nə. Hələ deyirəm, gedmir o fara. Hələ bu 100 dəfə qalxacaq, qol düşəcək aşağı. Həqiqə deyirsən? Ay, dəhdən nəyəm ki? Qara çıxır bu. Bu nədir abi bizim? Hal-hazırda gəlməklərin gözləyir yolların. Hamını düşürdüyüb, boş maşın. Gəlirlə hal-hazırda. Gələmək lazımdır. Hal-hazırda. Başqa yolu yox. Boş çıxardı bə. Ancaq boşa, basmaq yüzüdür. İndən bu sovetlə gəlir. Hal-hazırda kirvə. Alo. Allah hamd olsun ki, hal-hazırda batmışıq. Burada yani ki, ben sen danışıram, indi akşam atasam, baxarsan da Allah koyacağım. Hal-hazırda babama güzel bir göstereyim, işıqlar yandı, söndü, hal-hazırda kirvə. Dalsında kirvə de ne, ne mesaj görsen? Kirvə ne dedi? Rahat olma, hamısı yaxşı olacak. Yaxşı olacak. Hal-hazırda kirvə yaxşı olacak deyir, dayın, dayın de. Akşam burada diyor, sabah gün ortayacaksın, hamısı yaxşı olacak. Aa, işte kalıp, Allah hamd olsun, bir dakika bir sen nedir burada? Ha? Üç nefes oturup bağışın dalına. Güzelli bir oy rasında, boşu durumuzda rasında gedir ayakları. 4-10 nəfər oturub dalda. Hal-hazırda qalmışıq burada. Vallahi sizin ki Fövqəladə Hallar Naziri tərəfindən dəstək götürdü. Çağırada çıxa bilmirik. Ay, ay canavar taqqa səsi gəlir bulaqdan. O soyuq silahdan başqa heç nəyimiz yoxdur bizim. Biz nə edə bilərik? Nə məsəl görsən burada. Allah hamd olsun. Uşaqlar doğublar, qalıblar burada, doğublar. Saat 12-dən gələndilər kirvə bura. 12-dən gələndilər bura. Ah, hey Allah, indi axşam atacaq baxacaq hal-hazırda. Maşın öz üzünə buraxdıq, oturduq elə belə. Bıraktık, söndürdüğü maşın geldi ki söndürerek gelip maşın özüne gidir. Tekerler de yanmır. Haydi, haydi, haydi. Elvin sürürdü, Elvin sürürdü. İki defa Elvin şey, talçuk edin, çıkardan bilmedi Elvin. Göre indi. Kimdir ağır adamdır? Kirvendir, kirvendir. Ha, ha, hazır. Ağır adamdır. Ağır adamdır. Bak şey. Oldu ki, kontrol sarma kadar duyarım, kontrol sarma, başa dönüm sen. Allah akıbı, bu akşam burada yukurum oğlum. Halallığımızı bir. Ha. Ha, kirve deyir, hündüşka, nehter oldu hündüşka. Ha, hündüşka gelecek kirve, ne var ne yok. Abi bu uşağı teker aldı, keser tekerlerini bırakmışsan bunu gelip batıp burada. Gir içeri vurur. Sen kütür doktor da. Diyesek öyle olacak. Aman Allah'ım, hal hazırda indi başka variant çıkışmış çünkü biz başka variant ne eyleyek? Başka variant yok yani Emin Gürsün onun içine başka yol yok değil. Bir nefer de yine de bir nefer de olsa yine ganimetti ki bizim yani hal-hazırda bir nefer de olsa bizim ganimetti ki yani ağır olsun. Çünkü hal-hazırda bakın hal-hazırda hava karalır. Oturun da var. Kim sürecek bence maşınlar? Kim sürecek? Nasıl müellim özü? Bir analizden kesin mühendim. Hal-hazırda sen kardeşin oğlu, Amit dayın oğlu Elvin iki defa patrede çıka bilmedi. Göre indi dayımız ne gösterecek bize? Boğular öler, ihtiyat durun bu boğular öler. Bəli dostlar, gedir indi. Fasil ekstrem davam edir. Oyun almışıq, aparıq kəsməyə. Fasil ekstrem davam edir. Amma bunlar üçün ordadır. Onlar da mövcud. Avarlar altı qatlaq da sizlərsə. Yox. Aman Allahım. Emin yıxadım su verək. Aman Allahım. Çəlin. Aman Allah, tələ. Tələ. İtəliyə, tələ. İtəliyə, tələ. İtəliyə, tələ. Qabağda qaldırır ki, qabağda kömək. Qabağda dəstəyə gözləyirlər. Qabağda köməkçi dəstələrimiz var. Qabağda köməkçi dəstələrimiz var. Kömək eləyin, kömək eləyin. Reski kömək, reski kömək. Reski kömək, reski kömək. Reski kömək. Aman Allahım, xeyir olmadı yenə də. Hal-hazırda. Biz inşallah görə nə edəcəyik. Başqa yolumuz yoxdur. Saxla, saxla, saxla. Gözə bu da düşsün, deyəm.
Dolayısıyla da vəcə boş şeyle boş götürün, nəməsə görürsünüz? Ancaq bir nəfər sürəcək, qarant eləyəcək. Başqa yolumuz ya Qarabağ, ya ölüm. Başqa yol yox artıq, yol yox artıq. Davay. Hazırsınız ha? Hazırsınız ey dayım. Ancaq tələmək ha, başqa yol yox. Ancaq tələmək, şey. Davay. 1, 2, 3, 4, 4, 4, 4, 4, 4, 4, aman Allah'ım. Aman Allah'ım. Ya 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 Qarabağ ya ölüm. Ya. Aman Allah'ım. Aman Allah'ım üçü müydü? Hal hazırda. Ben intihar eledim. İntihar eledim. Hal hal köme. Geldi. Bu nedir? Geldi. Hal hazırda Rasim dayım dedi su. Tek başına sürüyor. Tek başına. Tek başına. Aman Allah'ım. Elvin de ne getirdi geldi yol hazırda. Bu akşam bu akşam bu yani yok. Aman Allah'ım. Canıma takka sesle geldi ancak o yandan. Hal hazırda bir bayan da sıradık ki. Hal hazır tek geldi. Ancak benzinimiz var. Ama bir şey canıma takka sesi geldi. Ulaşırlar yer qardı. Yem tapırlar. Qardı yağmağa devam edir. Biz su içtiyiz de çeyreğe maşında çeyreğe. Ben sıkırık ha, sıkırık ha. Elinden çıkıyor sen. Ancak koşadığı bir maşın gelmiş sanırım. Yok. Aman Allah'ım, hava karalır. Hal hazırda altının yarısıdır. Hava karalır. Kalmış o kayartman yolunda. Şahta da çoğalıp. Mənfi 1 dərəcədə, mənfi 5 dərəcə, yəni 5 dərəcə şaxta deyil. Görək nə olacaq. İşte batmalı gelirler. Yine de biraz gün orta vakti olsaydı. Allah'ım yüzüme bakmayın. Tövbe Allah'ım. Saat 6'ya gel. Orada ona yakın bir ter. Ya ben bakma ne kadar der olsam da o kadar ağırlık. Bilen bakın burada işim yok. Haydi de. Sen gelen maşın göndersin. Maşın gelsin, maşın gelsin, taşın çıksın. Allah'a kudur derim. Gazı keza burada. Hesal yazılar şeyleriniz. Düz evre var sakal. Düz deysen, düz deysen müəllim. Hal hazırda sakalın dediğine göre ki biz təcil köməyə çağıraq, ya qoşa tüy veririz. Bir dakika o saxlaya bilərsən, pauza ama söz edeceğim sana. Gel getirə bilərlər, Rəsul deyil. Ne istiyorsunuz için, ne deyirsən İlqar, ne lazımdır ki? Ay kişi, təlim çıxardılıq. O da çıxardılıq. O, Ramil'in maşını... Ne kadar çıxaracaq? Bir ki, o bizimki de tosun bu kim batıp kalacaq hamısı. Ay da Elvin'in Ramil'in maşından söhbət gedir. Hal hazırda Elvin'in qanı qaralıb. Elvin, yazma gəlir bir dəfə Hacı. Gör, Hacı bulağında bir gün qalmışdıq, ay camal, yadınıza qalsın. Hacı bulağında bir gün qalmışdıq tək tənha. Yəni bu gün də qalarıq, nə olar? Ancaq Rasim dayı, biz deyir düşərləri göndərir. Rasim dayı deyir ki, o iki tane maşın var, Elvin ilə Raminin maşını. Onlar da qalacaq orada. Onlar da qalacaq, onun özün şahidi olacaq, çəkəsən inşallah. Ay dedi, Allah dayım mı denizə bizi o? Dayım denizə iki tane maşın ikisi qalacaq deyir. Bu kodda bunu çıkardım sonra sizinkini çıkardım. Öyle bu yine zoom olsun bunu çıkardım. Tamam tamam biraz da basalım. Gel şimdi yani ya. Yakın mı aldım? Aman Allah'ım. Aman Allah'ım. Ya gökte kendim olsun. Ses de. Oh. Ben diğer ulan. Ya bakın. İlgar deyir ki çok. Et bırakmamsız ki bu. Et bırakmamsız ki bu. İlgar da deyir ki bırakma. Biraz bırakma lazım ki. Gel gel bir tekrar bırakalım gözle. O əmdaşı yaxşıdır, Elvin biraz bu çox. Hal hazırda vayətdə çox fikirləşmiş, deyir ki, bəlkə təkərin boşaldıq maşını, ondan sonra ancaq ki, bura bax, aşağı dərədir. Maşın çıqqan, qaçsa, baba, bircə metrə maşın qaçsa, üzü dərə dərədir, baba, dərə dərədir, baba, dərə. Allah eləməsin. Elvin çaya, çay içmək. O, gedirik, çaya, çay içmək. Maşın gedir, çaya, çay içmək. Bircə metrə ona geçsək. O, geçsək, o, geçsək. Rasim'da deyirler belki maşını tutan çok boşalacak, daha çıkmayacağını mesela görsün, ne diyorsun? Çok boşalacak. Bak şöyle çok boşalacak. Daha denen yakışır. Bəs, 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 çok eləmiyorum, daim diye çok eləmiyorum. Hal hazırda axırıncı bizim yani ki köməyimizdir. Bunu da yani eləyə bilməsi
məcbur qalacaq. Çünki aşağı düşürük, təzindən yenə batırıq, yəni çıxmaq şansımız olmur. Məcburuq ki, elə yar yoldan çönə elə qaçsa elə basaq. Bay, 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 bay maşin. Ya Qarabağ, ya ölüm, başqa yol yox artıq, yol yox artıq. Yaşa, yaşa, yaşa. Yaşa, yaşa, yaşa. Aman Allah'ım. Aman Allah'ım. Day, day, burdan da bas qabağa, saxla burası yoğunası qabağa. Aa, biz bunlarla Qarabağa yetə alacaq, biz bunlarla Qarabağa yetə alacaq deyəsən. Aa, bizim, aa, bu yoruldu, öldü. Meşədə qurma oğlum, sənin maşınla mən yararım, o yetə alacaq. Allah kirəm, görəydi. Allah, meşədə düşünürüz bastalamaqdan yoruldu. Maşın özünüzə gedir, maşın özünüzə gedir, aman Allah'ım. Maşın torumuzda gedir. Qaynatdı. Hal-hazırda bizim fikrimiz odur ki, bir dənə yəni Niva çağıraq. Niva gəlib, yəni bizim maşımızı çıxartsın da başqa yolumuz yox. Çünki baxırıq ki, yəni ki çıxmır da maşın. Orada 10 nəfər, 15 nəfər dəstəyi var, amma ki məcbur olur ki, bir Niva çağıraq. Elvin məsləhət edir ki, bir Niva çağıraq. Ramin gülür nəsə. Ramin gülür nəsə. Hal-hazırda Ramin özü çox doğduğundan məcbur ki, maşını tərk etsin. Çünki qorxur. Buranı çıxsa, bax, qabağı gələcək ucaq xeyla. Ən dik yer var buranı. Ay Ramin, bu bambulu tək hara gedir. Ay, canavar çək qazad yer, bu hara gedir. Ay, bax, tək gəlmə çox. Ay, var öyəsə. Hala ayını görmürlər, bunlar burada. Gərək görənlər, ondan sonra inanırlar. Ramin, ay, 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 vallahi ay, bax, tək gəlmə. Allah bu meşələr aid oldu xəstə. Ay, tamaşa çağırdı. Çağırır, da çağıracaq. Ya da bir dəqiqə ilə ölür, əvvəl yazın göstərir ki, bir dəqiqə, bir dəqiqə. Ay, arxaca bura. Ramin, getmə, çox uzaqsan. Ramin, ayı yersə, qardaş, sana artıq qal səsi gəlir. Belə ki, ondan içəri, nə var belə? Ha, belə kəliyəndə maşın bək gedir. Qafla açın. Hər yerdə, bağışla açıq. Qarla açın, deyir. Sən cənnə tər sürsün də bunu, qarla da bura yer sürsün. Bəli, bəli, qarla sürmək lazımdır ki, maşın çıxsın. Yoxsa maşın buradan çıxmayacaq. Ay, sizə çıxmayacaq. Sən demişsən, bura nə sürürlər? Bunu qara bas, Rasim dayı. Göndər qara, qara, qara. Gəl lan, gəl lan, gəl. Hadi bro, pes mi oldu? Bəlkə daha bir dənə gedib boş qaydı. Burdan çıxmaq lazım deyirsən, hə? Ver qurağla çıxaq. Elvin daim deyicək gedmək arxaya. Odun qırıq, hal-hazırda bizim başqa bir dəstəyimiz yoxdur. Sürür ki, odun qırağı biraz. Odun qırağ, yəni ataq ki, yəni maşın təkərinin altına ki, rahat çıxsın. Ocaq qalyağın. Qardaşlar, xaç yerəm sizdən. İndən burası odun qırıq, ocaq qalın ki, bilmək olmaz. Şəhər deməsən, xeyir gəlməz. Bəşər, gecə vaxtı qaldıq burada. Sən düşmənin
Baktı gözümüz aydın. Hal hazırda bırak kız meydan yol deyir. Rəsulu batırmışım. Allah'ım bu oyun değil. Burada yal hayattır. Fasik ekstrem sərhət tanımır. Fasik ekstrem. Hal hazırda Rəsul batır. Aman Allah'ım bu oyun değil. Rəsulun batdığı yerə baxın hal hazırda. Rəsulun batdığı. Gidiyor bura. Yoldan bir metre qırağa. Maşallah. Yoldan bir metre qırağa çıxdı nə varsa. Yuxarı çıxmış. Yoldan bir mi? Yoldan bir metre kadar. Yasuo buna bakın bir metre kadar açmış bir yoldan. Selam Melek. He. Gada bir saatte geleceğim bir saatte. He valla kız meydan yolu diyor. Maşından batmış o. Sağ ol. Gel, özüm bu nömrəyə zəncir deyəcəm. Gələndə. Sağ ol. Aman Allahım bu oyun deyil, bu real həyatdır. Farsız ekstrem sərhət tanımır. Farsız ekstrem sərhət tanımır. Nəsə bilə saldı bura. Aman Allahım. Aman Allahım. Opel'in gücünü sınırıq. Yox, elə belə oynayayım. Bunu hoş etdi. Aman Allahım. Bu dağlar. Oy. Aman Allah. Bu oyundu. Real hayattı. Fasik ekstrem. Hele destek istemir. Hele Rəsul kömək istemir insanlardan. Aman Allah. Bu oyun değil. Bu fasik ekstrem yaşıyoruz biz. Rəsul hələm kömək istəmirsiniz. Oyda, bu da var ha. Kankalıq elinə bak. Rəsul gəl, hamısın, ay Rəsul. Bu oyun deyil, Rəsul batıb yerə qədər. Yox, o eşim çıxacaq. Hal-hazırda Rəsul batır. Aman Allahım bu oyun deyil. Bu real həyatdır. Qara baxın siz. Rəsulun qapısını keçib Rəsul. Qara baxın siz. Maşının təkəri görünmür. Aman Allahım bu oyun deyil. Maşının təkəri görünmür. Çox görüntülər var burada. Maşının təkəri görünmür. Aman Allahım bu oyun deyil. Bu real həyatdır. Rəsul dayı sən nə deyirsən başa düşürəm. Rəsul dayı. Saxla. Rəsulun buna münasibətin qədərim. Sən də batmaz. Görsən nədir var? Dəcə. Aman Allahım, oyun deyil. Bu oyun deyil, real həyatdır. Bu sizə ekstrem yaşayalım. Oy da. Aman Allahım. Şəhik də səndir. Sonu çıxar. Özün qaçır. Aman Allahım, bu oyun deyil, bu real həyatdır. Bu sizə ekstrem.
Hal-hazırda qız meydan yoldu. Rəsulu batıra bilmədi. Bax, dağlarda, Pirquluda, Ərçimanda, Dəmirçidə rəsulu batıra bilmədi. Və bizim yeganə yolumuz Qaleybuğurdu. Qaleybuğurda dönən Elvinin başına batmışdı. Orada batıra bilmədi Elvini rəsulu. Və onu gətirdi qız meydan yoluna. Qız meydan yolunda, amma rəsul hal-hazırda batıb burada. Bax, bir dəqiqə bax, hər yəmə bax, qız meydan yoldu. Bax, bura bax, qız meydan yoldu. Rəsul batıb. Rəsul batıb. Lazım dayım, ne deyir hayatım olur, inanırsan dayım. Sen ne deyirsin? Allah Allah dilim, illar axı. Vallahi. Bunu da işimle çeş bunu. Buyurdu, bizim ehtiyacımız. Hala şerim bunu yakınlaşır, dostlar da görürsün. Dostlar, bizim ehtiyacımız ama bırak da, bırak. Hal hazırda, hal hazırda. Gelin. Hal hazırda. Belə yaxın Hal hazırda. Hal hazırda. Hal hazırda. Aman Allahım, bu oyun deyil. Bu real həyatdır. Hansı ekstrem sərhəd tanımır. Hansı ekstrem, hansı ekstrem. Maşını cəngavərlər dağıtır. Pəhləvanlar dağıtır maşını. Maşını cəngavərlər dağıtır. Atını pəhləvanlar dağıtır. Aman Allahım, bu oyun deyil. Hansı ekstrem qız meydan yolunda. Gəlir. Aman Allahım, burası getdi qabağa. Aman Allahım, bu oyun deyil. Aman Allahım, bu oyun deyil. Bu real həyatdır. Aman Allahım, bu oyun deyil. Eyvallah dartır. Bu oyun deyil. Aman Allahım. Ay, söndür benzin çoğdan. Qalsın dayım yine. Söndür. Ay, Rəsul, düşdü, düşdüyəm, bax, Rəsul. Da söndür, düş yerə. Allah, bizim ətir oldu evim bu, qoşlu durum sən. Rəsul, bax, düzün deyəni dayı özü bilə bilə soğdu Rəsul bura, valla. Rəsul, bilə bilə soğdu kişi bura. Valla, sən Allah'a ver, düzün deyəm. Valla, bilə bilə. Bilə bilə soğdu Rəsul bura. Bura, Rəsul, istəy, bura, niyə dozu, niyə batmalıdır burada. Maşın ki axır gedir istəsəm ora. Yox e. Düşdün də qərən-qərə şey qalmalı. Bunu yoxlamalı yox da qardaş bizə də. Yoxlama yox. Bu bir dənə yolu var qardaş. Qar təmizliyi idi atsın. Yox. Əlinə yox. Rəsdiyə. Rəs bu bizdə. Yox. Ha düz deyir. Allah. O zaman polçun bax. Rəs tartır rəs gəldir rəs. Rəs ol. Tanışmaqdan ürəyim cırıldı mə. Abi Rəsul. Qasım da indi vallahi qalacaq qaldı. Rəsul da deyən kimi qaldı. Ay yox, maşın çıxır Rəsul, özümüz dəxmə oynarsa. Ay hələn vaxtımız var. Fondiyə yolun qırağıdır. 1000 dənə maşın gedir indi bir dəqiqə. Belə yerdə batmağın problemi yoxdur. Ay çox məsələs, əlcəyin taxamı qismətdir. Yolardan var. Ay əlcə taxta boşu qoy düz deyir o. Qaçın aman Allahım. Qaçın maşın gəldi. Qaçın. Qismən əsasən mən. Belə bu özü saxlayacağam. Mən həmişə belə əlimə alıb bunu yanaram. Demə lazımdır. Mən vaxtım çox tələ. Davam elva. Rəsul, buna bax Rəsul. Rəsul, dükkan altında təmizliyə ehtiyac var. Dart qaldı yerlərdən bizi çıxar. Tamam elə ki. Yer var, hazır, bura bax. Hal hazırda. Kesin dövdüm, bu çox var. Bir dəqiqə, cavab, xeymə zəhmət qapısı. Gəncə xottasın. Hə. Atdı Rəsul. Tamam, ver gəl.
Burada yanmış. Evet. Acaba düştü bu ha. Ha kırılacak, kırılacak. Aman Allah'ım. Aman Allah'ım, bu oyun değil. Real hayat değil. Fosil ekstrem sen hayatta onumur. Fosil ekstrem, fosil ekstrem. Fosil ekstrem yaşamak lazım diye. Oy Allah. Sen de incitiyor karış hakkı falan öyle. Alın bana. Alın da alın dile bilet maşallah. Daha ne bu çıkardın böyle boş koyacağım sen. Sen incitiyor. Oho çıkarmasam üçünü çıkaracağım. Evet siz diye nasıl dedin. O nasıl çıkardın? Sağ açtı. Yok yok çıkan dala bir çıkan dala bir. Bir seçerim rezin. Hası. Çıkan dala bir. Oho da basar ya. Şunu basar. Yok oyun bir tane dert bir tane gaz ele. Evet siz dedin. Ha ha. Yaxşı, yaxşı. Bu alıbsan görsən çıxarırsan ya. Av çıxaracaq tank kimidir buna bax. Sağ ol, gəl bura. İndi gəl, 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 gəl. Gəl deyə gəlirlər deyir. Ha o belə. A gəlir axı, əslində o ayıbdı da o. Verə bel gəl, ver gəl. Ayaq. Gəl. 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 Deyir mən təşərrəyim rezində gör mən nə qayacağam. Yo, sürüşdüm yine. Hə, sən sürüşdün də ha. Yola baxa sən can. Hə, sən gözlə indi görə nə olacaq. Otur, rəsmə oturdu məzirəmədə otur da. Mən buradan basacağam. Biz buradan basacaq, otur. Hə, o da qaldı çıxdı. Həmdən Allah. Asfalta çıxanda bura. Sən indi axırına bax görə. Allah köməyin olsun, əzizət verir. Hə. Ya. Hiç çok abla onu neye koymuyor mu? Kardeş sağ olsun düştü. Ha. İsmet gelin. Şimen gelin derim kadar. Gel az kişi hazır olsun. Diyan diyan diyan. Evet. Oy oy. Ah ah. Ha, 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 şey, tane sağ ol. Sabit oldu. Bir dakika, bir dakika, bir dakika. Allah. Gözde, gözde, gözde. Bu çəpinə çıxdı ya, bu sən sürüşdün bu çəpinə çıxdı. Sağ olun qada. Qar rejimin boş, qar rejimin, qar rejimin boş. Tezəyin də baş qoyun duracaq. O sən maşın, sən maşın yerinə bax. Ha ha.
Dən dən dedi göbə çıxacaq. Çıxan bir çıxadım da cib gözü. Və yol çıxan dör ortu hara getdi? Çıxmalı getdi. Ya düşə su çıxacaq. Ha ver dala, ver dala. Ver elə dipdə dala su atıb çıxar. Ya bomboş ver getsin. Allah ya, siz xəbər orada ha. Yavaş, arxada maşın. Yaxşı, maşın var ha, yox. Çəkən yaxşı, deyil mi? Yox, mən... Çək, düz deyil, qardaş ha. Oğlan, bu maşın maşında ötü sürüyor. Ya, çıxadın. Burak, burak, bir bana tutsak burada. Şimdi bir... Olsun, deyil. Oyun deyil, buraya hayattir. Bazı eksikliğin yaşamak için, direk yaşasan. Şükür, ha, su. Şükür, su. Məsələn bu. Bu indi burada. Aman Allahım, hansı Ərtiman çayındı yox. Masa ekstrem səhət tanımır. Hayır, elə yox. Bu. Hayır. Bu indi bir real həyatdır. Məşə səncə, nə deyirsən sən bu bayda? Pis soxdu oldu. Aman Allahım, bu indi bir real həyatdır. Bu indi bir real həyatdır. Əfəzdə inşallah yaxşı olacaq Allah qaysa. Parsaj yaşırıq, parsaj. Biraz basasız gerek. Tamam. Vallahi götünden geçer ya. Tamam, daldan bas oğlum. Faşa ekstrem tanımır. Faşa ekstrem devam edir. Aman Allah'ım bu oyun değil. Bu real hayattı. Meşedi, meşedi roldadı. Meşedi. Meşedi faşa ekstrem. Gördün de boşta, gördün de boşta. Farsa ekstrem devam edir. Farsa ekstrem devam edir. Bu oyun değil, bu real hayattır. Ərtiman çayının qırağında hal hazırda bu da yolumuzdur bizim. Bu oyun değil, bu real hayattır. Ha düştü, hayır bir düşür, o taya düşür. Rasim de düşsene düşür, Allah hakkı taya düşür. Rasim de düş bir tane bak sen ben ölüm düş bir tane masrafa terebilirim hemen ha. Düşmeden bak hoş diyorum sana. Bak hoş diyorum kurban olurum sen başa dönerim sen. Rasim dayı buradan bak. Rasim dayı buradan bak. Rasim dayı. Ervin. Farsa ekstrem Serhat tanımır. Abi gel ya. Aa, sürme sürme gedir evi sürme sürme. Ervin sürme sürme gedir katıyorum sen. Allah hakkı gedir bizi yardım Allah hakkı gedir o ana. Sağla sağla bir de. Elvi kapırt, elvi kapırt. Evet, bismillahirrahmanirrahim. He he, elət elə. Elvin Allah hakkı sürüşer Elvin. Elvin Fezza. Vallahi sürüşe dala verme Elvin bizi yardan Allah hakkı. Elvin tersme Elvin çok dala verme sen kurban olurum. Gel buradan.
Bu oyun değil, bu real hayattı. Her şey ekstrem. Aman Allah'ım, bu oyun değil, bu real hayattı. Bazı ekstrem zaten tanımır. Aman Allah'ım. Bu oyun değil, bu real hayattı. Bazı ekstrem yaşamak için direkt yaşasan. Şükür, su. Avuydu da batta. Mesela bu. Bu oyun değil, bu real. Aman Allah'ım, her hasta Ertman sayın diyor. Bazı ekstrem zaten tanımır. Hayır, öyle yok. Bu. Hayır. Hayır. Bu oyun değil, bu real hayat. Meşer sen de, ne demesin sen bu bayda? Otuz soktu oldu. Aman Allah'ım, bu oyun değil, bu real hayat. Bu oyun değil, bu real hayat. Efendim, inşallah yakışı olacak Allah kaysa. Hasaj yaşırık, parsaj. Buradan önce biraz basasınız geri. Tamam. Vallahi götünden geçer ya. Tamam, hadi, hadi daldan bas solun. Faşa ekstrem serhat tanımır. Faşa ekstrem devam edir. Aman Allah'ım, bu oyun değil. Bu real hayattı. Meşedi, meşedi roldadı. Meşedi. Meşedi fazla ekstrem. Gördüm de boşta, gördüm de boşta. Fazla ekstrem devam edir. Fazla ekstrem devam edir. Bu oyun değil, bu real hayattı. Ertman çayının kırağında yuhal hazırda. Bu da yolumuzdu bizim. Bu oyun değil, bu real hayattı. Aa düştü, hayır bir düşür, ortaya düşür. Rasim'e düş, sadece Allah'a kıçağa düşür. Rasim daha düş, bir tane bak sen, ben ölüm düştüğüne masrafa telebilirim hemen ha. Düş, bir tane bak, hac diyorum sana. Bak hac diyorum, kurban olurum, sen başa dönerim sen. Rasim daha buradan bak, Rasim daha buradan bak. Rasim daha. Elvin. Fars ekstrem serhat tanımır. Abi açar ya. Aa sürme sürme, gidin eve sürme sürme. Elvi sürme sürme, cedir katıyorum sen. Allah hak cedir, bizi yardım Allah hak cedir o ana. Sakla sakla bir de. Elvi kapırt, elvi kapırt. Evet, bismillahirrahmanirrahim. He he, elə çilə. Hadi şey Elvin, Allah hakkı sürüşer Elvin. Elvin Fezza, valla sürüşer, dala verme Elvin, bizi yardan Allah hakkı. Elvin ters mi? Elvin çok dala verme, sen kurban olurum. Gel buradan, tamam buradan. Oy sağ ol Ela.
Yok. Hala sür be. Ha sür Brentus. Sandı bende ama. Ya dava oğlum seni kasını kapağda ne diyorsun kapağda sen siz kapağda ne? Düşseydi kalan sana. Oraya kara düşürür. De oğlum. Koyunları kokurum şimdi. Sen koyunları. Hal hazıra bura düşmüştü. Orada mı? Dal dal da beni geldi. Maşını pis yere düşsadın. Sağ ol orada. Varsaj. Varsaj. Ben düşeceğim, ben düşeceğim, ben düşeceğim. Çıkan o üstüresin. Bağlandı, bağlandı. Çak geledi, bağlandı. Biraz çabuk çabuk. Ben trasa, trasa çıkacağım. Allah Allah. Allah Allah. Bizim günlerimiz daha da yetecek oğlum. Hop böyle sallaydı, bu rahat ha. Şimdi gör ne yakışım gelecek bu başa. Bu da yoldan çıkart bu maşını. Harsa yol der. Harsa. Gel ləpirdən çıxma, ancaq ləpirdən. Ləpirdən, ləpirdən çıxma. Bir dənə səhv edim, deyə yaptım, kişi ilə gəlməliyəm. Güddüyə də özü tənzimlirdi. Kişi ilə gəlməliyəm. Tənzimlirdi, deyəm. Yox, yox, kişi ilə gəlməliyəm. Hamar yeri çıxa bilsə atardın, he? Kişi ilə gəlməliyəm. Gazım çok vermiş. Gel şu başa bastalya. Yok yok yok. Tel çıkan düşme. Gelip gelirim. Otur bir dakika. Ben gözle ben gözle burada. Ara gözle ay zat gelip yeriz. Aa ne ay yere ben ailen çıp verdim onu. Paşa şey, ekstrem Serhat Hanım. Resul Can. Resul Can Resul. Elan buran nerede? Paşa ekstrem kabağda olacak. Resul. Ay Resul. Rasul, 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 rasul. Ay rasul. Rasul, bura gel rasul, bura gel rasul. Rasul, bura gel rasul. Bir de ay yeri biz yapalım. Boşun korup ne ay gelir? Cemaat piyada getir abi bırak o. Boşun korup da ay ye, ay yaktı bir dakika. Dönür, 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 dönür. Bu yok rasul, bugün kaldı burada. Qat, maşın gəlir, maşın gəlir deyilən. Sən keçə bilərsən böyürdən. Deyən deyir, deyir keçirəm, deyir, gözlə keçirəm. Resul. Abi bu dişi bu dişten çıkmak olmayacak. Kaydı gel gelir onun size. Neyse kömür lazım değil. Yok sağ ol. Ha şunu abam da olsun diye sağ ol. Aa bu çıkacak ya tahtır rast. Bunun da gel kapron. Oradan da bunu geri bırakın. Aa gülü boyu gülü. Ali Bey. Ha. Biraz. Yok ha. Ha el ele bak bu tarafa özü gülü. Buraya yok, buraya yok. Dala yok, dala yok. Ağacı. Resul ağacı, Resul ağacı kaldır, Resul ağacı kaldır. Resul ayak ucu, Resul ayak ucu su şöyle su be. Bu da ekstrem, ekstrem, ha ekstrem oldu. Bunu ancak da, yani ağaçlar kırar denizleri kırar. Ancak dala. Hayır maç değer, maç değer, maç nitelikli ol, maç ne değer? Ya soğuk bırakma ha. Sakları dava elin ver. Oy pülle. Kırmam diyor.
Oy pulle. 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 Ağacı, Resul ağacı kaldır, Resul ağacı kaldır. Resul ayak ucu, Resul ayak ucu, suçer ayak suçer. Bu da ekstra, ekstra, ekstra. Bunu ancak da, ağaçlar girer, ancak da değer, maç değer, maç değer, maç değer. Bak, bunu bırakma ha. Sakları dava elin ver. Oy pulle. Anamın garip canıcı görseydim gülerdi zaten. Bu ne terele canım ben burada hamımız oydu. Düz dedin oysa oysa açsa ol. Ya sus sakın. Burada hamımız basalım. Hamımız oysa basalım. Ya sus basalım, basalım. Ya şu kalemi oynuyor. Oyalım geç şunu. Bir dava verende biz hamımız basalım. Biz basalım. Et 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 et. Geldi tez biraz da biraz dala ver biraz dala ver. Yaxşı yaxşı. Yaxşı yaxşı yaxşı. Çox yaxşı. Çox vermə. Eş Ervin eş biraz. Ervin dayın deyir eşçinin biraz. Talçıqla eş talçıqla. Talçıqla. Eş. Eş. Abi ağac təmiz şey qıracaq ona bax. Balta ilə kəsəydi ha ağac. Balta ilə kəsəyək. O düzdür ha. Kəs balta ilə kəs düzdür. Yoxsa maşını dizə qaldıraram kəs başa dönərəm kəs. Dostum dayı, sen yeter gittin doğru. Ağacı kırıldı. Bir fes dayı. Rasım dahil gitti.
Ya yıkıldı. Allah hakkı. Bir sana git, bir elbi bir sana git. Diz diye oraya yarıya kadar. Ay sağ ol. Buluşun da kaldır. Koyma başını. Buluşun da kaldır. Ne oldu be? Dur ki. Kur. Ha. Bir de ayı yeri biz. Ha boşun korum ne ayı gelir. Camat piyada gedir abrağa. Boşun korumda ayı ye. Ayı yatır bir dakika. Dönür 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 dönür. Bu yok Resul, bu gün kaldı burada. Kaç, maşın gelir, maşın gelir deyinən. Gözün dolar. Oh. Ne diyeceksin? Ha kız ha hadi ha. Bu. Ha bu karı daha bu karı bir de görmedi. Ne oldu? Heç nə, xotda biraz qabağa və et. Dallara gəlsən dönürsən. Heç burdan çıxmaz axı bu. Dönürsən, hə? Davay döndə. Dallara gəl, dündə lan. Dala getdikcə qar artır ha. Hə bax. Dala getdikcə qar artır. Qara bax, qara məsafə olsun. Aylağını burdan nə deməyəsən? Qoy Allah. Buna bax. Yaxşı. Ay maşallah. Ora girib tələmə. Qar bir. 55. Buy. Ay maşallah. Ay maşallah iri. Aman Allah'ım bu oyun değil. Bir yer hayattır. Resul, Resul. Aman Allah'ım maşının durduğu yere bak. Rasında bir de kara bak. Rasında bir de kara bak. Aman Allah'ım. Kara rasında kara. Kara bak. Bir tane pencereden kara bak. Bir tane pencereden kara bak. Sağ Allah bir tane kara bak. Pencereden aç kara bak. Kapını aç kapını. Kapını aç bak bir tane kara bak. Ay Allah. Sağ Allah bir dən buna təkə görünmür. Qapını aç, qapını aç. Rafiq da bu qarı görməsən mümkün. Aman Allah, da aç səsə kim biləsən. Aman Allah. Deyən şaş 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 şaş. Ay Allah, bu nədir? İçəri qarı oldu. Bir dən bura bax. Aman Allahım, buna qayırır. Bu nədir? Ay Yusuf, Elvin. Elvin bir dən burada bax, Elvin. Ay Elvin, sağ Allah bir dən burada bax. Səndən can bir dən burada bax. Bunu görmesen yaşamak olmaz. Aman Allah'ım bu nedir bu nedir bu nedir? Ay Allah taçara bak ya. Aman Allah'ım bu karı berden görmek lazım da Allah hakkı berden. Rafiq dayı sen katılalım buradan bak. Sen mencam gel bir tane buradan bak gör ne de burada. Ay Allah şok değil temza. Aman Allah'ım bu oyun değil bu hele tarihte bir lafası yaşamamıştı. Bu boyduna kar görünmemişti. Bu ne lan? Ay ben hiç sevmedim bile kar görürüm inanırsa. Kal oğlu kal. Rafi de yeter kardı bu. Abi bu ne de bu ne de. Sen ne oldu değil mi? Ay Allah. Bu ne boyda kardı ay Rafi. Elinde kadar dert çıkarsın öpeti dert çıkarsın öpeti. Geldim de kısmet. Ay Allah. 10 dolar bu boyda kar ne teker görünmür ya kişi. Yok yok işte de ölerim ben. Ben kaçtım bu yerine yere koyarım ben. Evet. Şişi röportajdı. Şişi röportajdı. Davay davay. Buna bak. Kismetten oldu ya. Seydin başında. Ah ben vallahi ne bildim ki kalacaksınız. Ne bileyim çıkalım. Gel de basa onda gel. Bu ne da bu ne karı da. Bu temiz parça ekstremdi. Bana bak. Ağzını döndü. Nefter eliyor. Döndersin ağzını döndür ağzını. Git tezden çaydan gel. Ne bak. Bir yere gidiyor. Gidiyor. Arası. Ha. Ağzın döndür o tərəfə. Ora verək, yuxarı yox. Buradan basaq onu burada. Ha. Ora gedinməz ax, ora gedin. Yox, yox, qabağa ver, qabağa. Qabağa kələyə bilmə, dalı kələyə bilər. Dal. Ölüsü boşa qoy. Dalı gəlməcə, yox. Gəlin də gəlin bir dənə güc eləyək. Dalı itələn, dalı bəlkə yavaş-yavaş. Keşinişən bizə kələyə bilmə. Ha, itələn buralığa. Dübləyə qursaz, əyə qursaz elmi. Oy, böyle. Oy Allah, dövün səsə Allah.
Ay Allah. Bu nədir hala? Bu nədir hala? Ay Allah, buna bax. Metreli be qardaş. Ay ağa, bəs bax ayağımı yağırsan, bax liftçinə şey paltarla gəlmişəm. Elə bax burda. Acı başla yox gördü. Elə nə tərsən? Ay Allah bizi. Ha, lazım koşdu buraya. Yox, on dalma. Əvvəl fazla ayrı var. Rasım dayı. Çəkur son məlumatlar ver. Sən dedin nəsə? Rasım dayı. Çəcəm yola da. Rasım bu qar haqqında çıxan nəsə deyib qar haqqında. Qar çox gözəl qardan mı? Batmacaq özü sən batırdın. Ha, dəl, dəcə bu oyundur, bu real həyatdır. Aman Allahım. Bu nədir o? Maşın da kərə görünmür. Bu oyun deyil. Əz qohanlarım, hal-hazırda Ərçiman çayının yuxarısında qalmışıq. Farsi ekstrem davam edir. Farsi ekstrem sən hə tanımır. Ay bu. Bu. Böyrək üz ağrıyar, böyrək üz ağrıyar. Yavaş yavaş, böyrək üz ağrıyar, yavaş yavaş. Yavaş yavaş böyrək üz ağrıyar. Özü soğuk çizə vermir. Özü soğuk çizə vermir. Aman Allahım. Aman Allahım o oyundu. Ne oldu? Bir de baş olur. Ne oldu? Geldi ya çıka paltı oldu. Allah. Sen nereye basacaksın? Ne meyle gel. Oy Allah bu ne? Yüz mü oldu değil mi? Ya çıkan yolu uzarım ya. Bu oyundu buraya hayatı. Ha sen ekstrem çayın kadar düşmek istiyor. Aman Allahım bu oyundu. Bu ne de Allah. Oy Allah bu kadar kar hele maşını görmemişti. Rasım daim yine öz tempindedir. Aman Allahım. Ay Allah bu qara baxı. Altdakını aldı təmizləməyə. Qabağı. Burdan belə. Burdan belə. Ay Allah bu qara. Çək elvə düşürmə səçə. Bu qara baxı. Bu dallar. Təmizləməyin deyə kirəsən. Yox yox yox. Dallar aldım təmizlə ki gələ bilsin. Ha bura sox gəlmə. Gəl altın vurasan daşı torpa bax. Daşmış olur. Ha. Harda bu? Daş yoxdur orada. Qabağa ver. Buna bax düzgün dağılır bax. İndi dalından qaldırıb təsir edəcək. Bu buradan başım oyucu. Buna bax, gör buradan çıxarmasan buna bax. Başın üstündə çıxacaq. Ha, başın üstündə çıxacaq. Gecə onu qaldıraq çəliyə. Gəl. Bu nədir o? Gəlin bu filmdən qaldıraq çəliyə. Gəl. Rafi, yanından belə eləsən, sən cızma. Cızma qara. Lazım dayı, lazım dayı. İndən savaş Allah, boşda yavaş basırsan. Batır. Ay, böyrə, o, o böyrə nə axır ya? Nədə? Aman Allahım, tankçı oğlanlar var. Bu ya batçı. Gel, gel. Oh. Dala ver, dala ver sen. Buradan dala düzeltmek mi dala? Yok, dala yok, burada. Dala yok. Kabana, kabana. Gözle, gözle, gözle. Kabana. Ya gel lan. Çalmaz gideceğim bile. Ya, ya dala düzeltmek. Dala, kabana. Parsi ekstrem sıraya tanımıyor. Əziz dostlar, əziz qohumlar, hal-hazır arasını dayıb batıb gedir ikinci qadır Ərçiman çayından gəlməyə. Şok, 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 şok. Farsi ekstrem sərhət tanımır. Farsi ekstrem Ərçiman yolunda. Bu oyun deyil, bu real həyatdır. Farsi ekstrem 23-ci ay 2021-ci il. Qabağa, qabağa, qabağa. Aman Allahım, aman Allahım, bu elmin həmişə təmizləyir. Ay Allah, çıxdı yerə bax. Tələsmən, tələsmən elmin vaxt öldürür deyəsən, tələsmən. Gel gör. Solda ne çiğdir burası? Kaza bile. Aynen bu. Bak. Ya. Bak he. Bir tam dala vermek lazım. Dala ver dala. Dala yok ha. Dala dala. Dala çöküyor. Gel gel dala ver. Ver, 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 dal, dal. Aaaa, aman Allahım. Əl uça, əl uça. Aman Allah, bu nədir o? Bu təmiz, o, qayalardan gedir bu. Qayalardan. O, belə, belə. Ha, dön, dön, elə belə yaxşıdır. İndi orada batacaq. Ən fazla, parça ekstrem davam edir. Aman Allah. Aman Allah'ım bu oyundu. Buraya ne yaptı? Buraya ne yaptı? Tamam. Sakla indi sakla. Başa ekstrem. Ya,
Aa düştü kuruya. Bu oyun değil, buraya yattı. Aman Allah'ım. Bu oyun değil, buraya yattı. Bunu canlı yaşamak lazımdı. Bunu canlı görmek için yalnız yalnız Erçiman sahne gelmeye lazımdı. Aman Allah. Sen düş, sen git. Gel, benim maraklıdır. Gel, siz. Aile yürüyorlar. Rasım dayı. Rasım dayı gözle katıyorum seni ben. Sür. Yaxşı, indi görə çıxa bilməsin, deməli mən nə deyirəm, Şərazım dayı. Çıxa bilməsən? Deməli mən nə deyirəm. İndi yaxşı, orada çıxar bu indi. Bəlkə otaqda bir dənə əllərimizi bizdir ha. Ocaq qan. Əllərim donur indi. Rəsul oyaldı, Rəsul tək gəlir, ya. Çayda dönməlisən ancaq. Hanı Rəsul? Rəsul, maşındır ha. Yox, hə, maşındır. Maşındır, nə gəlsin, ya da. Bir gün çayda dönersen. Çayda döneceğim ya. Burada dönerim ya. Bir de masafes. Ha kuram ne? Sen de donacaksın da oturmaşına. Yok yok sosa daha iyi. Mesela. Ya altı da öyle tutsaydı buzlar yapışıp maşına. Onlar çaydaki buza sınır onun sesi. Hayır kapı kalkmayacak Rasim. Kaç sokak da mühendis batmağın da göreceğim şimdi. Sen zincir. Maşa evvel ay maşını ancak evvel ay maşını hündür çok çektim sen. Aha. Ama şu kalkmayacak. Ha gödür. Ona gödür da kişi. Oy, gördün mü Rafi da? Allah sənə kömək oldu bir Rafi də başa düşdü. Sabah çıxıb gəlsən bağça başa dönəcəm. Qoy sürsün də kişi. Bu yan verər. Nə elə gedir? Gödür Rafi. Tormuz versən. Əziz qohumlarım, hal-hazırda ikinci kadra gəlmişik. Yenə də batdıq qaldıq görə inşaat olacaq. Hər yan qardı. Təzən boş gələcək. Boş gələcək Əmir Fəz dayı. Yarı yolda qalacaq ancaq boşda. Dönürsən. Ha, boş. Ha, yaxşı. İtələ. Nə eş? Biri at eş. Bir at eş. Ha, hamısı. Ayağım qolar, at et. Gəl. Oradan basaq. Aman Allah'ım bu oyun değil. Maşın təmiz oturdu. Aman Allah'ım bu oyun değil. Bu real hayattır. Başı ekstrem sen hep tanımır. Aman Allah'ım, aziz dostlar, danışlar, bu hazır fasici canlı görmesi yaşamak olmur. Fasi ekstrem serhat tanım, fasi ekstrem Erçiman yolunda. Aman Allah'ım, ben ağaç görmürüm biz burada. Aman Allah'ım, bu oyun değil. Bu real hayattı, bu nedir? Bu nedir, bu oyun, bu nedir? Aman Allah'ım, bu nedir? Rasim dayını görmüyor olmuş yoldan çözse. Burada dalda yer var ha. Rasim daha düş bir tane özün bak. Buradan sen Ali Cüzel. Buraya kelliye. Kel onu dalanı dolaşır. Ali Cüzel. Ali Cüzel. Gel. Dalaş. Aman Allah. Ali Cüzel. Vuruyor. Ali Cüzel. Ne var imiş Rasim dayı? Süstün mü? Tüm evde dayı.
Deyim mən daş var idi. Bu çəkim. Hal-hazırda bu daş rasını da yəni qoymur çıxmağa. Bu nədir? Bu indi bir real həyatdır. Aman Allahım. Baş ekstrem. Maşın. Yani diye bir yerde sigara içersin.